Cumhurbaşkanı Azərbaycana tez-tez gəlir. Ancaq hesab edirəm ki, bu Cumhurbaşkanının bu gəliş tarixi bir gəliş idi və burada Bakı ilə bərabər ilk dəfədir ki, xarici dünya liderinin işğaldan azad edilmiş ərazilərə, Şuşa şəhərinə, həm Qarabağın, həm Azərbaycanda, həm Türk dünyasında xüsusi yeri və dəyəri olan Şuşa şəhərinə səfəri və orada Azərbaycan Prezidenti Cənab İlham Əliyevlə birlikdə iki ölkə arasında strateji müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin imzalanması baş verdi. Hesab edirik ki, bu tarixi bir sənəddir və həmin imzalanma mərasimində Prezident Əliyev söylədiyi kimi bu sənədin, bu bəyanatın, bu bəyanat illər sonra, illər daha sonra dillərdə olacaq, müzakirə ediləcək. Türkiyə ilə Azərbaycan arasında bütün sahələrdə münasibətlər sözün əsr mənasında bir dostluq, qardaşlıq, həmrəylik, tam dəstək səviyyəsinə və anlamına gəlmişdir və bu hər tərəfli münasibətlərdir. Və həmin o münasibətlərin keyfiyyətcə daha da yeni, yüksək bir səviyyə, müttəfiqlik səviyyəsinə qalxması onlar artıq bir fakt idi. Bu bəyanamə onu bir daha təsdiq etdi. Və eyni zamanda gələcəyə baxaraq ən müxtəlif sahələrdə yeni inkişaf perspektivlərinin də əsasını qoydu. Burada biz Şuşa bəyannaməsinin istiqamətlərinə nəzər salsaq, siyasi, iqtisadi, humanitar, hərbi, müdafiə, Türk dünyasına yönəlik mesajlar, Azərbaycan-Türk diasporalarının fəaliyyətinə yönəlik münasibətlər, region problemlərinin çözülməsinə yönəlik mesajlar var və onlar hamısı yer alıb. Mən hesab edirəm ki, və siz tamamilə düzgün sualı qoyursunuz, bir tərəfdən bu Azərbaycan və Türkiyə arasında olan müttəfiqlik münasibətləri haqqında bəyanatdırsa, digər tərəfdən bəyanatın bir sıra məqamları onların təsir istiqaməti daha genişdir. O yalnız Azərbaycan və Türkiyə deyil, o cümlədən digər region ölkələrindən də çox müsbət təsir olacaq və Sayın Cumhurbaşqanı qeyd etdiyi kimi bu yeni reallıqdır və Azərbaycan və Türkiyə hər kəsi bu yeni reallıqdan faydalanmağa dəvət edir və hesab edirik ki, uzun perspektivdə bölgəmizdə sülh, barışıq, inkişafa xidmət edəcəkdir.